Fondasının baş məqsi Zahid Vəliyev studiyamızın qonağıdır. Zahid, bizdə proqramına xoş gəldiniz. Gəlin söhbətimizə Uşutxanın tarixindən başlayaq. Bəli, tamamilə doğrudur. Təbiətin qanuna uyğunlarına əsasən hər şeyin əvvəli və sonu olduğu tək mənə elə gəlir Uşunun tarixindən başlamaq. Mən vacib bilirəm və məqsəd yönlüyürəm. Mənə gəlir ki, siz məqsədlərə də elə o imitasiyalarla başlayırsınız. Yəni, həmin imitasiyalarla da qutarsınız. Belişimiz elə Uşunun tarixi ilə başlayıq, tarixi ilə də qutaraq. Düzdür, tamamilə doğrudur. Nəzəriyyə və praktika bir-birinin tamamlanmalıdır. Ümumiyyətlə, Uşun nədir? Uşunun terminoloji mənası döyüş sənəti deməkdir. Yəni, U döyüş, Şu sənət mənasını ifadə edir. Uşu, universal sistemə malik olan Çin fəlsəfi təlimidir. Yəni, psixofiziki təlimdir. Uşu haqqında çox söhbət açmaq olar. Uşu, 5000 ildən az olmayan Çin elm və mədəniyyətinin, incəsənətinin, fəlsəfəsinin, o cümlədən kosmos, yer və insan haqqında biliyin, etikanın formalaşmasının, səhiyyə üsullarının, ruhun yüksək kamillik həddinə çatmasının ümumiyyətlə kompleks daşıyıcısıdır. Bu Çində bu sənətə necə baxırlar? Əlbəttə ki, bu Çində geniş xarakter almışdır. Yəni, ənənəvi bir xarakter daşıyır. Bildiyiniz kimi, Çin xalqı əhalinin sayına görə dünyada ən birinci yeri tutur. Ona baxmayaraq, Çin xalqının 400 milyon əhalisi Uşu ilə, 50 milyonu isə Çigunla məşğuldur. Çi enerjidir, Qun isə enerji ilə işlənmə metodu adlanır. Yəni, bu daxili üsullar ailəsinə mənşəyinə aid edilir. Daxili enerjini artırmaq üçün Uşu ən böyük usul, metod sayılır. Bəli, demək olar ki, daxili Uşunun özünə məxsus daxili üslubları vardır. Yəni, bu daxili üslublar nəticəsində insanın daxilində olan meridianların və kanalların açılması nəticəsində daxili enerji genişlənir. O cümlədən onu qeyd etmək istəyirəm ki, insan təbiətin ayrılmaz bir hissəsidir. Yəni, insan üç enerji ilə qidalanır. Birinci enerji kosmik enerjidir, hansı ki biz onu havadan alırıq. İkinci enerji yer enerjisidir, hansı ki biz onu qidadan alırıq. Üçüncü enerji isə bizim həyat enerjimizdir. Yəni bizim valideynlərimizdən bizə ötürülən enerjidir ki, hansı ki bu üç enerjinin birləşməsi insan həyatının fəaliyyətini təkmilləşdirir. Yəni insan həyatını tamamlayır. Buna baxmayaraq, fiziki bədən insan üçün təyin olunmuş inkişaf vasitəsidir. Yəni, ruhun cismani geyimidir. Bununla belə onu qeyd etmək istəyirəm ki, insan ümumilikdə fəaliyyəti onu demək olar ki, bu daxili enerjilərin birləşməsi ilə əlaqədərdir. Yəni, bu üç enerjinin birləşməsinin etibarı ilə demək olar ki, bu şunun da müəyyən bu üslubları məhz bu sistem üzərində qurulmuşdur. Siz çox qəribədir, Uşunun metodları, üslubları, yəni 600-dən çoxdur. Amma bunun əksəriyyəti heyvanlardan təqlid olunmuş üslublardır. Bəli, heyvanlardan təqlid olunmuş üslublar çoxdur. Yəni o sensitiv üslubları adlanır, heyvan üslubları adlanır. Yəni bu heyvanları uzun müddət müşahidə etməklə bu üslublar öyrənilmişdir. Yəni bu üslublar adi üslublar deyil, yəni heyvanların birləşməsindən ibarət olan üslublardır. Bunların da özünə məxsus məqsədi vardır. Yəni, pələng üslubu tamamilə başqadır, bəbir üslubu tamamilə başqadır. Hərəsinin özünə məxsus öz texnikası, özünə, yəni, döyüşçü pələng üslubun icra edəndə məhz o pələng obrazına daxil olmalıdır. Yəni, həmin o qüvvəti özündə hiss eləməlidir. Pələngin obrazını tamamilə göstərməyi bacarmalıdır. Yəni, bu üslublarda demək olar ki, o nəfəs yollarıdır ki, tənəffüsdür. Bütün bunlar hamısı vacibdir. Yəni, bu heyvanlarda daha üstündür. Daha geri gəlmişəm, məsələnə gedirəm ki, siz bu uzun illərdir bu sənətlə məşğulsunuz, Uşu ilə məşğulsunuz. Bu insan orqanizmində olan hansı xəstəlikləri müalicə edir? Bəyək qeyd etdiyim kimi, Uşu səhiyyə üsullarının da kompleks daşıyıcısıdır. Ümumiyyətlə, ümumilikdə insanın həyat fəaliyyəti sağlamlıqdan asılıdır. Yəni, axar su kəz bağlamaz.
elə bir məsəl var. Yəni, hərəkətin bilavasitə insan orqanizmə dəyərli təsiri ondan ibarətdir ki, insan daim hərəkət axarındadır. Yəni, insanın adi hərəkətləri başqa, yəni uşuda olan onun özünə məxsus hərəkətlər tamamilə başqadır. Yəni, bu hərəkətlər insanın sağlamlığına dəyərli təsiri ondan ibarətdir ki, insanda olan müəyyən qüsurlar, hansı ki xəstəliklər vardırsa, bu xəstəliklər yalnız enerjilərin toqquşması, yəni birləşməsi və yaxud qeyri-bərabərliyi, tarazlığın pozulması nəticəsi də əmələ gəlir. Bu da ki, uşu ilə məşğul olmaqla demək olar ki, o xəstəliklərdən kənarlaşmaq, uzaqlaşmaq mümkündür. Konkret hansı xəstəliklər kömək edir? Konkret demək olar ki, xəstəliklər çoxdur, yəni mədə bağırsaq xəstəlikləridir. Sonra ümumiyyətlə nevroz hansı ki, onlar çətin malicə olan, olan xəstəliklərdir. Siz bu danışdığı Dağıstanda necə olub? Siz Dağıstana gelibsiniz? Bəli, mən demək olar ki, 1987-ci ildən Uşu ilə məşğul olmağa başlamışam. Mənim müəllimim Hüseyin Maqamayevdir. Hüseyin Maqamayev ilk dəfə Uşunu Rusiyada yayan şəxslərdən biridir. İlk dəfə Rusiya Uşu Federasiyasının ilk prezidenti olub. O, hal-hazırda Dağıstanda 5 tərəm məktəbinin direktorudur və orada fəaliyyət göstərir. Və mən onun rəhbərliyi altında məksib vəzifəsində işləmişəm. 5 tərəf ona görə adlanır ki, 4 tərəf şimal, cənub, şərq, qərb, 5-ci tərəf isə vahid mərkəzdir, yəni kosmosa olan işarədir, yəni kainata nəzər getirilir. Siz bu yaxınlarda Sankt-Peterburqda keçirilən möhtəbər bir yarışdan 22 medal gətirən bir komandanın baş məşqçisiniz. Bu yarışlar haqqında nə deyə bilərsiniz? Siz yarışlar idmançının fiziki qabiliyyətlərini yoxlamaq üçün təyin edilmiş vasitədir. Yəni biz bu yarışlarda iştirak etməyi vacib bilirik. Düzdür, bu yarışda biz çox böyük qələbə ilə qayıtdıq. İlk 2001-ci ilin ilk beynəlxalq turniri idi ki, Sankt-Peterburq şəhərində keçirilirdi. 22 medaldan 14-ü qızıldır, qalan isə gümüş və bürünc medallardır. Ümumiyyətlə, bizim qazandığımız bu nailiyyətlər təkcə uşunun əsas mahiyyətini və məqsədini aşılamır. Uşunun əsas məqsədi demək deyil. Yəni, demək istəyirəm ki, bu yarışlarda iştirak etmək sadəcə olaraq bizim fiziki qabiliyyətlərimizi yoxlamaq. Amma mənə elə gəlir ki, ən böyük qələbə sağlamlıqdır. Amma sağlamlıq məhvubu təkcə fiziki bədənin sağlamlığı demək deyil. O, bütün davranışa, ünsiyyətə, danışığa, fikrə, diqqətə, bütün hamısına aid edilir. Yəni, bizim əsas götürdüyümüz ideya fiziki, mənəvi və əxlaqi cəhətdən sağlam bütövlüyə nail olmaqdır. Bu, üçlük vəhdət yaradır, yəni sağlamlığın təmsilçiləridir. Zahid, siz rəssamlıqla məşğul olursunuz, yəni vaxt tapıb rəssamlıqla məşğul olursunuz, amma sizin rəssamlarınızda o Çin qrafiklərinin üslubları hiss olunur. Bəli, ola bilər, tamamilə doğrudur, müəyyən qədər ola bilsin, var. Məsələn, mən belə bir əsərlərimdən biridir, pələng obrazlarıdır, pələnglərin qarşılıqlı döyüşüdür. Yəni, bu döyüşdə bu əsəri işləyərkən mən demək olar ki, bayaq qeyd etdiyim kimi dairə formasında işləmişəm, ancaq dairədən istifadə etməklə işləmişəm bu əsəri. Yəni, dairə də bildiyiniz kimi mütləq təkamül rəmzidir, yəni inkişaf rəmzidir. Bu da ki, pələnglərin inkişaf etməyini, yəni gücün, qüvvətin əks etdiyini göstərir. Yəni, bu rəmzim xarakter daşıyır bu əsər. Yəni, başqa əsərlər də var ki, hansı ki, biz onların üzərində çalışırıq, işləyirik. Yəni, bir rəssam kimi həmçinin mən sənət xadimiyəm. Yəni, yaradıcılıq deyəndə təkcə yaradıcılıq elmi-texniki sahəyə aid deyil. Yəni, yaradıcılıq insanın şəxsən özünə də aiddir. Məsələn, idmançının bədənin elastikliyi, cədliyi, çevikliyi, onun göstərdiyi hərəkətlər, qeyri-adi hərəkətlər, bu da onun fiziki bədəninin ali yaradıcılığı deməkdir. Yəni, bu da yaradıcılıqdır. Yəni, idmanın da öz yaradıcılıqları var. Yəni, bu yaradıcılıq təkcə bir mənalı heç vaxt ola bilməz. Odur ki, bununla fikrimi qeyd etmək istəyirəm ki, elə sağlamlığın özündədir.
Yəni bir mənalı sağlamlıqla da kifayətlənmək olmaz. Məsələn, mən təkcə fiziki sağlamlıqla kifayətlənirəmsə, xeyr, bu düzgün deyil. Əsl idmançı həm fiziki, həm mənəvi, həm əxlaqi cəhətdən sağlam bütövlüyə nail olmalıdır. Düzdür, ideal sağlamlıq yoxdur, ancaq bir sağlamlığa doğru istiqamətlənirik.